Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fevralın 14-ü növbəti dəfə həbs olunan prodüser Təranə Səmədovanın övladları hələ də sığınacaqdadır. Bu barədə Lentaz Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə məlumat verib. Onun sözlərinə görə uşaqların sığınacaqdan başqa bir yerə köçürülməsi Xətai rayon icra hakimiyyətinin səlahiyyətindədir. Xatırladaq ki, Təranə Səmədova Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə ittiham olunub. O, 2017-ci ildə qadın alveri səbəbilə ittiham olunaraq 2 il müddətinə azadlıqdan məhrum edilib. 2019-cu ildə azadlığa çıxan tanınmış prodüser ötən ildə qanunsuz olaraq narkotik maddə gəzdirdiyi üçün saxlanılıb. Məhkəmə Təranə Səmədovanın hamilə olduğunu nəzərə alaraq ona həbs cəzası verməmişdi. Prodüser 400 manat məbləğində cərimə olunaraq sərbəst buraxılıb.